Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Bugün olan xəbərlərlə studiyada Ülviyə Əliyeva. Ekoloji Mühafizə və Kənd Təsərrüfatı Nazirliyinin Ətraf Mühitin Mühafizəsi İdarəsinin Kvama Kartli Regional Bölməsinin əməkdaşları qeyri-qanuni balıq ovu faktı aşkar ediblər. Marnoli Bələdiyyəsinin Keçəli kənd sakinləri Kürt çayında elektroşok aparatının köməyi ilə balıq ovlayıblar. Balıqçılarda müsadirə edilmiş aparat və balıq Marnoli rayon polis şöbəsinə aparılıb. Faktla bağlı istintaq işləri davam etdirilir. Bugün müəllimlərin peşə bacarıq imtahanları başa çatıb. İmtahan Rusta və İmtahan Mərkəzinin 15-ci sektorunda keçirilib. İmtahandan keçmək üçün mərkəzə 225 ərizə daxil olub. Keçirilmiş test imtahanlarında 90 müəllim iştirak etməyib. Xatırladaq ki, müəllimlərin peşə bacarıq imtahanlarında iştirak etməsi məcburidir. Bu imtahanlar müəllimlərin bilik və bacarıqlarının yoxlanması üçün həyata keçirilir. Üzgüçülük üzrə Gürcüstan yay çempionatı açıq elan edilib. Çempionatın ilk mərhələsində müxtəlif üzgüçülük növləri üzrə Rustavli üzgüçülər 2 qızıl, 1 gümüş və 1 bürünc medala sahib olublar. Bugün isə 4400 metrlik distansiyaya qət edilməsi üzrə yarış keçirilib. Çempionatda 20 Rustavli idmançı iştirak edib. Üzgüçülük üzrə çempionat ilin 15-də sona çatacaq. Ölkədə baş vermiş hadisələri sizin diqqətinizə çatdırırıq. Gürcüstan Xarici İşlər Naziri David Zalkalyani Brüsseldə keçirilmiş NATO samitində gözlənilən bütün məsələlərlə əlaqədar müsbət nəticə əldə edildiyini vurğulayıb. Bu haqda nazir parlament komitəsində keçirilmiş iclasda bəyan edib. Bu samit çox ciddi geosiyasi çağırışlar fonunda keçirilib. Ərazisində mövcud olan ciddi problemlərə baxmayaraq hesab edirəm ki, samitdən bütün gözlənildiyimiz nəticələrə nail olmağa bacardıq. Kənarda bu samit heç də düşünülən nəticələrə nail olmadığı bildirilir. Lakin mən bunu razılaşmıram deyə Zalkalyani açıqlama verib. Mən dəfələrlə ictimai fəallığımı sona çatdırdığımı bildirmişəm. Bu haqda jurnalistlərə Gürcüstanın sabiq başnaziri Georgi Kvirikaşvili açıqlama verib. Jurnalistlər Kvirikaşvilidən başnazir Mamuka Baxtadzənin təqdim etdiyi iqtisadi qrupun qiymətləndirilməsini və hökumətin sabiq başnaziri ictimai fəaliyyətini davam etdirəcəyini soruşublar. Cavab olaraq Kvirikaşvili siyasətdən danışmaq istəmədiyini və başqa heç bir şərh söyləmədiyini bildirib. Gürcü Arzu Politik Partiyası yay mövsümünün sonuna dək prezidentliyə namizədin adını açıqlayacaq. Bu haqda Regional İnkişaf və İnfrastruktur Naziri Maya Tiktişvili jurnalistlərlə görüşü zamanı məlumat verib. Bu mövzuda partiya daxilində hələ də müzakirələr aparılır. Ümid edirəm ki, yay fəslinin sonuna dək namizədin adı ictimaiyyətə bildiriləcək deyə nazir bəyan edib. Gürcüstanın sabiq mədəniyyət naziri Mikhail Georgadze fəaliyyətini harada davam etdirəcəyini açıqlamayıb. Jurnalistlərin onun təhsil elm, mədəniyyət və idman nazirliyinin müavini vəzifəsində çalışacağı sualına o konkret bir cavab verməyib. Bu məsələ haqda sizi bir qədər sonra məlumatlandıracağım deyə sualı cavablandırmayıb. Yayılmış məlumata əsasən Georgadze təhsil elm, mədəniyyət və idman nazirliyinin müavini vəzifəsində öz fəaliyyətini davam etdirəcək. İndi isə dünya xəbərlərindən tanış olun. Biz Gürcüstanın NATO üzvlüyünə hazırlanmasını davam etdirmək üçün razılığa gəlmişik. Bu haqda NATO-nun baş katibi Jens Stoltenberg Brüsseldə samit zamanı keçirilmiş mətbuat konfransında açıqlama verib. Biz Gürcüstan və Ukrayna prezidentləri ilə görüşdük. Müzakirələr zamanı Rusiyadan gələn təhlükələr haqda da danışıqlar apardıq. Gürcüstanın islahatlar baxımından əhəmiyyət irəliləyişlərini tanıyır və təşkilata üzvlük olması üçün həyata keçirdiyi missiyalara, verdiyi tövbələrə görə təşəkkür edirik deyə Stoltenberg bildirib. Ermənistan Rusiyanın yaxın müttəfiqi olaraq qalır və bundan sonra da qərb ölkələri ilə münasibətlərin inkişafını etdirilməsini planlaşdırır. Bu haqda Ermənistan baş naziri Nikol Paşinyan jurnalistlər ilə görüşü zamanı bəyan edib. Biz xarici siyasətimizi kəskin dəyişmək fikrində deyilik. Paşinyan Ermənistanın NATO-ya tərəfdaş ölkə olduğunu və bununla da beynəlxalq səviyyədə təhlükəsizliyin təmin olunmasına yaxından iştirak etdiyini bildirib. Bugün olan xəbərlərimiz bu qədər. Yeni həftənin ilk günü görüşmək ümidi ilə xudahafiz.